Hər birinizi salamlayıram, əziz kimya sevərlər və kimyadan imtahanı hazırlaşan abituriyentlər. Bugünkü dərsimiz üzvi kimyadan alkadiyenlərdir. Deməli, alkadiyenlərin ümum formulu CnH2n-2-dir. Və burada N-in qiyməti, karbon sayının qiyməti 3-dən başlayaraq qiymət alır. Yəni, minimum N 3 ola bilər. Və alkadiyenlərdə, molekulunda bütün alkadiyenlərdə 2-dən 2 qat rabitə olur. Və həmin iki qatın yerinə görə alkadiyenləri 3 yerə bölmək olar. Fikir verin. Əgər iki qat rabitə eyni bir karbon atomuna birləşirsə, belə alkadiyenlərə kumulə olunmuş alkadiyen deyilir. Əgər iki qat arasında bir dənə tək qat sigma rabitə varsa, karbon-karbon arasında konyuqa olunmuş alkadiyen deyilir. Əgər molekul iki qatlar arasında ən azı 2 və daha çox tək qat rabitə varsa, bu cür alkadiyenlərə izole olunmuş alkadiyenlər deyilir. Bizim əsas dərsimiz, məsələn, bu növlərdən ən geniş yayılan konyuqa olunmuş alkadiyendir. Yəni, praktiki daha əhəmiyyətli olan konyuqa olunmuş alkadiyendir və bizim dərsimizin çox hissəsi və testlərdə də konyuqa olunmuş alkadiyenlərdən danışılır. Yəni, molekulunda İki qat arasında bir dənə tək qat rabitə olanlar. İndi ümumi alkadiyenlər haqqında, məsələn, belə deyək də, ümumi formula əsasən, biz həməşə istər alkan olsun, istər alkin, sikul alkanların ümumi başlayanda həməşə ümumi formula əsasən, məsələn, görək, nisbi molekul kütləsidir, proton sayıdır, neytron sayıdır və s. Hansı düsturla hesablanır? Və mötərizədə karbonun və hidrogenin sıra nömrəsidir, nisbi atom kütləsini qeyd edək. Məsələn, görək alkadiyenlərin nisbi molekul kütləsi hansı düsturla hesablanır? Deməli, 14n-2. Bunu hardan alırıq? Deməli, karbonun nisbi atom kütləsi 12-ni vururuq, karbonun indeksi n-ə eləyir 12n. Hidrogenin də nisbi atom kütləsi axı 1-dir. Vurulur hidrogenin indeksinə 2n-2-yə və onları topluyuruq. Yəni, 14n-2 buradan alınır. Sonra proton sayı görək. Baxın, karbonun 6 protonu var. Vurulur indeksinə 6n. Hidrogenin də 1 protonu var. Vurulur hidrogenin indeksinə, yəni 2n-2. Və bunu topluyuruq 8n-2. Neytron sayı. Fikir verin. Karbonun 12-dən çıxırıq 6. Karbonun neytron sayı eləyir 6. Vururuq karbon indeksinə. 6N. Fikir versəniz, hidrogenin də neytronu 0-dır. 1-dən 1-i çıxırıq 0. Ona görə də hidrogen neytronu yoxsa neytron sayı oldu 6N. Sonra sigma rabitələrin ümumi sayı. Sigma rabitə deyəndə, o saat karbonla karbon arasındakı sigma, qeyri-polyar sigma rabitə, deməli, karbonun sayından bir vahid az olur, yəni n-1. Bir də karbonla hidrogen arasındakı sigma, yəni polyar sigma isə hidrogenin sayı qədər olur, yəni 2n-2. İndi baxın, n-1 ilə 2n-2-ni toplasaq, eləyər nə? 3n-3. Deməli, ümumi sigma rabitənin sayı 3n-3. Artıq, bax, tapdıq. Sonra, yox, əgər ümumi rabitənin sayını desəydi, axı, dedik ki, alkadiyenlərdə 2 dənə pi rabitəsi olur. Baxın, bu ümumi sigma rabitənin üzərinə, 3n-3-ün üzərinə də həmin o 2 dənə pi-ni gəlsək, ümumi rabitənin sayını verər. Sonra, alkadiyenlərdə, görək, hibrid orbitalların sayı hansı düsturla hesablanır? Ümumiyyətcə, alkanlarda demişdik ki, karbon atomları sp3 olduğu üçün 4n idi. İndi, alkadiyenlərdə də 2 dənə pi rabitəsi olur. Ona görə də 2 dənə pi rabitə olanda 4 dənə karbon atomunun, bir dənə belə deyək də, ən azından bax, kumulə olunmuşu desək, bax, hidrogeni yazmıram. Baxın. Kumulə olunmuş alkadiyen daha dedik ki, qat eyni karbona birləşir. Və fikir versəniz, bax, bu karbonda kənardakılar sp2 hibrid halındadır, ortadakı sp. Baxın,
Bu SP3'ten bir vahet azdı. Bu SP3'ten iki vahet azdı. Bu da bir vahet azdı. Onda belə çıxır ki, bərabər sayda karbonu olan alka diyenlerin hibrid orbitalların sayı alkanlardan 4 vahet az olur. İndi bunu kumule olunmuş da dedik. Ama diğer konyuga veya izole olunmuş alka diyende müqayisə eləsək. Yine hemen bakın. Konyuga olunmuş alka diyende 4 tane karbon SP2 hibrid halındadır. Eyni zamanda izole olunmuş da da o qaydadadır. Fikir verin, 4 tane SP2 karbonu 4 tane SP3'den hərəsi 1 vahet azdır. Ona göre de alkanlarda hibrid orbitalların sayı 4n'dirsə, alka diyenlerde ise 4n-4. Sonra qeyri-hibrid orbitalların sayı. Yadınıza gelirse, biz alkenlerde demiştik ki, qeyri-hibrid orbitalların sayı dedik de, hidrogenin sayı. Bir de pi'nin iki mislinin gelir üzerine. Fikir verin. Burada da hele hidrogenin sayı 2n-2. Üstüne ne gelir ki 4? Hardan aldık 4'ü? Axı alkadiyenlerde alkadiyenlerde 2 tane pirapt olur. 2 piraptanı 2'ye vuran da 4 eləyir. Ve buradan toplasaq eləyər 2n+2. İndi biz ister alkenlerde de demişik. Baxın bu düsturlar bizə bəzi hesaplamalarda köməyimizə çatır. Məsəl üçün deyək ki, alkadiyenin nisbi molekul kütləsi 68 olarsa, ümumi sigma rabitəsinin sayını tapın. O zaman ne inirik? Alkadiyenlerin ümumi sigma rabitəsi 14n-2'dir. Onu beraber götürerek 68'e. Buradan da eyni taparıq. Deməli 5. Ve ümumi sigma rabitənin sayı 3n-3 daxı. Gətiririk eynin yerine. Hemen aldığımız 5'i yazırıq. Deməli 5 dəfə 3'üm 15. Çıxırıq 3'ü 12. Və yaxud deyək ki, alkadiyyində neytron sayı 30'dur. Əgər neytron sayı 30 olarsa, məsələn bizdən soruşar ki, hibrid orbitalının sayını tapın. O da neyini 6n daxı neytron sayı alkadiyyəni. Bərabər götürərik 30'a və n alarıq 5. Sonra da hibrid orbitalların sayı 4n-4'dən hesaplanır. Aldığımız 5'i gətirib burada n yerinə qoymanı hesablaya bilərik. Və yaxud belə bir sual. Məsələn, deyir ki, alkadiyyəndə karbon-hidrogen arasındakı sigma rabitənin sayı 2n-4 olarsa, karbonun sayını tapın. Fikir verin. Alkadiyyənlərin ümumi formulunda hidrogen 2n-2 olanda karbonun sayı n olur. Baxın, elə bir ki, buraya yazıram karbonun sayının aşağısına karbonun sayı n. Karbonla hidrogen arasındakı sigma ile hidrogen sayına bərabərdir də yazıram 2n-2. İndi burada bizdən soruşur ki, karbonla hidrogen arasındakı sigma 2n-4'dürsə, karbonun sayını tapın. Fikir verin. İndi bax burada karbonun sayını tapmaq üçün fikirləşək görək. Bax burada n-in yerine ne yazsaq 2n-4'ü verər. Və burada n-in yerini əgər siz n-1 yazsanız, həmən bax bu ifadəni verər. Ona göre de deməli karbonun sayı n-1'ə bərabərdir. Və yaxud belə bir sual. Alkadiyyəndə karbonla karbon arasındakı sigma rabitənin sayı n-2 olarsa, məsələn bizdən alkadiyyəndə ümumi sigma rabitənin sayını soruşa bilər. Fikir verin. Əgər karbonla karbon arasındakı sigma rabitənin sayı n-2-dirsə, onda karbonun sayını tapmaq üçün, baxın, n-2'nin üzərinə bir gəlməliyik. Niyə? Çünki alfatik karbohidrogenlərdə karbonla karbon arasındakı sigma rabitə karbonun sayına bir vahid az olur. Ona göre de biz karbonla karbon arasındakı sigmanın sayını veriləndə üstüne bir gəlməklə karbonun sayını tapa bilərik. Və indi baxın, bunun üzərinə bir gəlsək, eləyər n-1. Bax, bizim aldığımız n-1 neyin sayıdır? Karbonun sayıdır. Fikir verin, 3n-3'de ümumi sigma rabitənin sayı deyil. Gətirirəm, bax burada, n-in yerine aldığım n-1 yazıram. Və buradan eləyir 3n-3, o da 3n-6. Bax, bu cür, bax bu düsturlarına, bax belə, deməli, topluda testler var ki, onların, deməli, cavabını tapa bilərik. İndi keçirik.
alt gradiyentlerin adlandırılmasına. Deməli, alt gradiyentlerin adlandırılmasını necə adlandıra bilərik? Necə? Yadınızda saxlayın. Alt gradiyentlerdə axı 2 dənə 2 qat rabitə var. Siz burada da ən uzun zəncir seçməlisiniz və ən uzun zəncir seçəndə elə eləməlisiniz ki, 2 qat rabitənin ikisi də ən uzun zəncirdə iştirak eləsin. Əgər, məsələn, bax, nümunə üçün deyək. Bax. Deyək ki, bax, bu birləşməni. Fikir verin, burada ən uzun zəncir seçəndə siz bax, belə nömrələyə bilmərsiniz. Yəni, ən uzun zəncirdə bax, bunları iştirak edə bilməz. Niyə? Əgər siz ən uzun zəncir belə seçsəniz, onda bu iki qat rabitə kənarda qalır, nömrələnmir. Deməli, uşaqlar, elə nömrələnməlidir ki, iki qat rabitə olan karbonun hər biri iştirak eləsin ən uzun zəncirdə. Ona görə də siz ya bu formada nömrələyə bilərsiniz, fikir verin. Ya da bu formada. Yəni, belə niyə mümkün olmadı və yaxud belə niyə mümkün olmadı? Çünki əgər biz belə nömrələsək, onda bax, bu karbonlar ən uzun zəncirdə iştirak eləyər, amma bu karbonlar iştirak eləməz. Bu da yanlışdır. Deməli, ona görə də biz nömrələyəndə buradan başlayıb nömrələnməliyik. Çünki əgər biz buradan nömrələyəndə radikal ikinci karbona düşür. Amma baxın, sağdan başlayıb nömrələsəydik, uzaq düşürdü də 4-ə. İndi buradan nömrələyirik, fikir verin. 3, 4, 5. Görürsünüz, nömrələyəndə elə alındı ki, deməli, iki qat rabitənin hər biri iştirak elədi. Və şöyle, bunu adlandıranda fikir verin. İkinci nömrəli karbonda hansı radikal yerləşir? Baxın, bu radikalın adı etildir. Baxın, 2 etil. Ən uzun zəncirdə fikir verin. 5 dənə karbon var. 5 karbon olan alkan axı pentan deyilir. Sadəcə alkadiyenləri adlandıranda axırındakı anı diyenlə əvəz edir. Fikir verin. Penta diyen və axırda deməli 1, 4. Baxın, o 1 ilə 4 nəyi bildirir? İki qat rabitənin başlandığı karbonların nömrəsini bildirir. Həməşə alkadiyenlərdə sonda iki qat rabitənin başlandığı karbonların nömrəsi deyilməlidir. Başqa birini adlandıraq. Baxın, bu alkadiyeni adlandıranda yenə də elə nömrələnməlidir ki, iki qat rabitənin hər ikisi ən uzun zəncirdə iştirak eləsin. Və burada indi fikir verin. Baxın, biz bu formada nömrələsək, radikal daha yaxındır axı sol tərəfə. Baxın, siyahşı sola daha yaxındır. Ona görə soldan, baxın, həmi iki qat rabitənin hər ikisi iştirak elədi ən uzun zəncirdə. Həm də radikal yaxın olan tərəfdə nömrələdi. İndi bunun adına fikir verin. 2 metil. Ən uzun zəncirdə axı 4 dənə karbon var. 4-də də nə deyilir alkana? Butan. İndi burada olur butadiyen. Diyen. İki qat rabitə başlandığı karbonların nömrəsi 1, 3. Baxın, 1, 3. Deməli, bu alkadiyen, istər bax, məsələn, bax, bu alkadiyendə iki qatlar arasında bir dənə tək qat var. Bunun konyuqa olunmuş alkadiyendə də, demişdik ki, iki qatlar arasında bir dənə tək qat olanda konyuqa olunmuş alkadiyen olur. Bunun da indi biz, birazdan bizə lazım olacaq. Bax, bu birləşmə var, ha. Əsas 3 dənə biz alkadiyen, belə deyək də, öyrənəcəyin konyuqa olunmuş alkadiyen. İstər onun alınmasıdır, istər onun fiziki və kimyəvi xassələr haqqında məlumat veriləcək. Deməli, baxın, bu o digər adı bunun izoprendi. Bu, beynəlxalq adıdır. Səmərəli üsulun adı izoprendi. Siz daha çox, məsələn, beynəlxalq üsuldan çox bu maddənin adına izopren adını rast gələsiniz. Sonra, bax, alkadiyenləri bu qaydada adlandıra bilərik. İndi keçək. Alkadiyenlərdə izomerlik. Yadınızda saxlayın. Alkadiyenlərin, məsələn, biz ümumi formunu dedik, yaxın SNHG-2-dir. Biz gələcək dərslərimizdə alkadiyenlər kimi alkinlər öyrənəsiniz ki, onların da ümumi formulu belədir, SNHG-2. Deməli,
Alka deyənlə alkinlər in. Bir-biri ilə siniflər arası 111-dir. Məsələn, həqiqətən də fikir verin. Baxın. Bu alka deyənlə biz alkinləri öyrənəndə görəsiniz ki, alkinlərdə bir dənə üç qat rabitə olur. Baxın. Həqiqətən də bu ikisində karbon saylarına baxsanız, karbon və hidrogenin sayı bərabərdir. Amma bu alka deyənlərin nümayəndəsidir. Bu isə alkinlərin nümayəndəsidir. Deməli, alka deyənlərlə alkinlər bir-biri ilə siniflər arası izomerlik təşkil edir. Eyni zamanda alka deyənlərdə sinif daxili izomerlik olaraq, məsələn, vəziyyət izomerliyi olur. Baxın, bu konyuqa olunmuş alka deyənlə baxın, bu isə kumuli olunmuş alka deyəndir. Bir-biri ilə izomerdir. Karbon və hidrogen sayı bərabərdir. Amma nəyə görə fərqlənir? İki qat rabitənin yerinə görə. Baxın. İki qat rabitənin yerinə görə fərqlənir. Buna vəziyyət izomerliyi deyilir. Və yaxud deyək ki, iki qat rabitənin yerinə görə fərqlənmir. Quruluşuna görə fərqlənir. Ona da quruluş izomerliyi deyilir. Alka deyənlərin keçək alınmasına. Deməli, alka deyənlər dedikdə, bax, buradan belə, bizim əsas izahımız 3 birləşmənin üzərində olacaq. Yəni, konyugə olunmuş alka deyəndir. Baxın, biri budur. Siz bunun adı fikir verin. Əgər bunun yarısına fikir verin, bu hansı radikaldır? Alkenləri keçəndə demiş deyə, vinir. Baxın, 2 dənə vinir radikalıdır. Bunun səmərəli adı olur divinir. D2 deməkdə axı, 2 dənə vinil olduğu üçün olur divinir. Beynəlxalq üsulla adlandırsaq, 4 dənə karbona butan deyilmir alkan olaraq. İndi burada an butan sözündəki an deyənlə əvəz olunur. Buta deyən 1-3. O 1-3 nəyi bildirir? 2 qatın 1-lə 3-dən başlandığını. İndi deməli, biz digər birləşmələri də yazaq və bu da konyugə olunmuş alka deyəndir. Bunun beynəlxalq üsulla bayaq dediyi adlandıranda metil radikalı yaxın olan tərəfdə nömrələmişdik. Baxın. Və bunun adı olmuşdu 2 metil. 4-də butadiyen deyilir də. Butadiyen 1-3. Bunun digər adı isə, səmərəli adı isə izoprendir. Bu divinildir. Bu izoprendir. Bax, ən çox testlərdə divinildir, izoprendir. Bu adları daha çox, belə deyək də, testlərdə istifadə olunur. Əzbər bilmək lazımdır. Bir də deməli bu birləşmə bu alkadiyenin homologu sayılmır da bu onun törəməsidir. Bax. Bunun isə adı xlorprendir. Beynəlxalq üsulla adlandırsa nə edərik? Baxın, xlor yaxın olan tərəfdən belə nömrələyərik. Onlar 2 xlor butadiyen 1-3. Baxın, bu 3 birləşməni əzbər bilməlisiniz və yaxşı olar ki, baxın, bu divinili əzbərliyin. Məsələn, bu izopreni yadınıza salmaq istəyirsinizsə, divinildə ortadakı hidrogenin yerinə bir dənə hidrogeni silin, metil yazın olsun izopren. Və yaxud, baxın, divinili əzbərliyin, divinildə ortadakı hidrogenin yerinə bir dənə xlor birləşdirəndə olsun xlorpren. Baxın, bu üç maddəni əzbər bilməlisiniz. Sonra, indi keçək, bax, bu üç maddənin alınmasına. Məsələn, divinili necə almaq olar? Yadınızda saxlayın, divinili almaq üçün etil spirtinin, yəni C2H5OH 425 dərəcə temperatur və sink O, alüminium 2. Baxın, bu oxun üzərindəki şəraiti əzbərləyin. 425 dərəcə temperatur, sink O və alüminium 2 O üçün iştirakı ilə. Deməli, buradan alınır divinil. Və H2O plus H2. Baxın, bu reaksiyadan görürsünüz divinili alma olar. Deməli, divinilin alınma reaksiyalarından biri nədir? Etil spirtinin CH5OH etil spirtidir. 425 dərəcə temperaturda sink O, alüminium 2O üçün iştirakı ilə deməli, parçalanması. Yadınıza gəlirsə, biz CH5OH-ın T böyükdür 140 dərəcə qatı sulfat duruşunun iştirakı ilə də demişdik ki,
etilen alma olur da, alken alma olur. Bir de demeli divinili başka necə alma olar? Divinili alkanın butanın dehidrogenləşməsindən alma olar. Baxın. C4H10-da da butan. Bax bunun ox işarəsinin aşağısına baxın. 2 mol hidrogen ayrılır. Niyə 2 mol hidrogen ayrılır? Baxı 2 dənə piraptəsi yaranmalıdır. Deməli 2 qatın biri burada, biri də burada yaranır. Baxın. Deməli bax bu qaydada divinili alma olar. Deməli divinili hansı üsullarla alma olur? CH5OH-ın 425 dərəcə temperatur sink oynan alüminium çoyu üçün iştirakı ilə bir də butanın dehidrogenləşməsindən 2 mol hidrogen ayrılmaqla butanla. Bu oldu divinilin və ya buta deyən bir üçün alınma üsulu. Bəs görək izopreni necə almaq olar? Deməli izoprenin formulunu əvvəlcə yazaq. Deməli CH3 bax. Daha doğrusu biz burada izopren bax deməli izopren bu birləşmədir. Bax bunu almaq üçün 2 metr butanın dehidrogenləşməsindən almaq olar. Bax 2 metr butan budur. Alkanları keçəndə demişik də. Bax bu birləşmənin dehidrogenləşməsindən dehidrogenləşmə nədir? Hidrogenin ayrılması. Baxın 2 mol buradan hidrogen ayrılanda, oxun aşağısında baxın, minus 2 mol hidrogen, yəni ayrılan hidrogen və buradan alınır həmən bu izopren. Deməli, bax, izopreni də bax, bu qaydada ala bilərik. Sonra, deməli, digər alkadiyenin, xlorprenin alınmasına baxaq. Xlorprenin formulunu bayaq demişdik də, divinili həmişə dedim, o yadınızda saxlayın. Ortadakı hidrogenin yerinə bir dənə xlor yazın, olsun xlorpren. Bax, bu xlorprendir. Bax, bunu almaq üçün neyinirik? Deməli, asetlenin dimerləşmə reaksiyası var. Biz asetleni öyrənəndə biləsiniz ki, bax, bu asetlendir. Bunun da dimerləşməsi deyəndə, yəni 2 mol asetlen, baxın, 2 mol asetilen bir-biri ilə birləşərək belə bir birləşmə alınır. Baxın, bax bu birləşməyə vinil asetilen deyilir. Deməli, asetilenlə asetilen birləşdi, belə bir maddə alındı ki, buna da vinil asetilen deyilir. Sonra isə həmin o alınan vinil asetilen var. Ha. Vinil asetilen də H-xlorla reaksiyaya daxil olur. Və bu zaman 3 qat rabitənin biri qırılır. Alkenləri keçəndə Markovnikov qaydası demiş deyə. Baxın, 3 qatı biri qırılır. Hidrogeni az olan karbona xlor. Hidrogeni çox olan karbona isə hidrogen birləşir. Bax, fikir verirsiniz. Həmin maddədir. Divinili, bax, bu qaydada alma olar. Deməli, necə aldıq divinili? Asetilenin dimerləşməsindən vinil asetilen alınır. Vinil asetilenin də üzərinə H-xlor gələndə xlorpren alınır. Sonra, alkadiyenlərin fiziki xassələri haqqında nə deyə bilərik? Alkadiyenlər ümumiyyətcə, deməli, digər karbohidrogenlər kimi suda pisəll olur. Molyar kütləsi artdıqca ərmə və qaynama temperaturudur, sıxlıqdır, artır. Sonra, molyar kütləsi artdıqca karbonun kütlə payı azalır, hidrogenin kütlə payı artır. Bax, bu qaydada fiziki xassələr haqqında bax, bu məlumatları bilməliyik. Məsələn, alkadiyenlərdə o konyuqə olmuş alkadiyen dediyi, məsələn, xlorpren, məsələn, xlorpren qaz halındadır, agregat halı olan, izopren maye haldadır. Bax, bunları bilmək lazımdır. İndi keçək alkadiyenlərin kimyəvi xassələrinə. Deməli, alkadiyenlər hansı reaksiyalara daxil olur? Məsələn, birləşmə, polimerləşmə, sonra deyək ki, yanma reaksiyalarına daxil olur. Məsələn, birinci başlayaq yanma reaksiyalarına. Alkadiyenlərin ümum formulunu yazaq. CnH2n-2. Yanma deyəndə üzərinə oksigen gəlirik. Bu zaman bilirsiniz ki, karbon qazı və su alınır. Biz digər üzvü birləşmələri öyrənəndə əmsallaşdırma qaydasını demişdik də. Məsələn, karbonun sayına baxın. Burada karbon sayı n-dir. Bura bir n yazırıq. Sonra hidrogen sayı axı 2n-2-dir. Onda
Burada hidrojenin suyun karşısına N-1 yazdım. Niye? Çünkü N-1'i 2'ye vuranda 2 N-2'ni versin. Hidrojen sahibi beraber olsun. Kaldı oksijen. Fikir verin. Sağ tarafta oksijen. N'i vururuz oksijen indeksine 2'ye. 2 N burada. Bak hele bura bir qeyd edelim. 2. Bu tarafta ise N-1'i oksijen indeksi 1'e vuranda N-1. Şimdi sağ 2 N'den N-1'i toplayanda elə bir 3 N-1. Onda sol tarafta oksijenin emsalı 3 N-1 bölü 2. Niye bölü 2 oldu? Axı oksijen indeksi 2'dir. Yani vuranda bak bu 2 ixtisar geçsin. 3 N-1'i versin. Bu oldu alkadiyenlerin ümumi yanma reaksiyaları. Sonra alkadiyenler polimerleşme reaksiyalarına daxil olur. Yine deyelim. Biz bayağı dedik. Esas alınmasıdır. Görsüz alınması deyende esas konjüge olunmuş alkadiyenlerde. Bak testlerde de bizim esas işimiz divenildi, izoprendi, xlorprendi. Bak onların alınma üsulunu dedik. Onların kimyəvi xassələrdə esas onların üzerinde qurulur suallarımız. Deməli, polimerləşməsi deyəndə məsələn divenilin polimerləşməsini yazaq. Divenil yazaq özün. Bak bu oldu divenil. Biz alkenlerde demişdik de polimerləşmə dedikdə pi rabitənin qırılması hesabına iri molekullu birləşmə əmələ gəlir. Alkadiyenlerde necə olur? Baxın. Bu iki dənə iki qat rabitə qırılır. Ortada bir dənə iki qat rabitə yaranır. İndi alma birləşməyən diqqətlə formuluna baxsa, baxın. Alma birləşməyə baxın. Deməli iki qat rabitənin ikisi də qırılır. Ortaya bir dənə iki qat rabitə keçir və kənarlardan baxın sigma rabitələri qırılmış vəziyyətində baxın. Və mötərizənin kənarında da N demişdik. Nədir? N polimerləşmə dərəcəsidir. Onda burada bir N yazırıq. Və burada bu axı divinildir. Həmin bu alınan polimerlərə divinil kauçuku deyirlər. Veya butadien kauçuku. Bunun adı butadieni daxı 1-3. Bak buna divinil kauçuku veya butadien kauçuku. Və bu butadien kauçukunun hele bir dənə iki qatı olduğu üçün bak bunun sis transizomerliyi var. Yadınıza gəlir alkenlerde sis transizomerlik keçmişdi ya. Baxın, bunu fəza quruluşun yazsam, bu butadien kauçukunun, baxın. Deməli, bak bu sis butadien divinil kauçukudur, butadien kauçukudur. Niye sis? Baxın, bak bu ortadaki iki qat rabitədir de bu karbon. Ortadaki iki qat olan karbona iki dənə hidrogen. Baxın hemen hidrogen nerede bu? Deyə bak bu hidrogenler. Bəs kənardakı siyahişlər de budur. Niye bu sis vəziyyətdir? Demişdi yaxı, əgər fəzada eyni növ atomlar veya məsələn radikaldır, funksional qrup müstəvinin bir istiqamətində olanda o sis vəziyyətdir. Deməli bu sis butadien kauçukudur. Əgər bunun bu formasını yazsaq, yani fəzada elə bir ki, bu karbonun birinin fırlatsaq. Baxın, bu şəkil var. Görsünüz mü? Yuxarıdakından fərqli olaraq bu dəfə CH2-lər, baxın, hidrogenlər müstəvinin müxtəlif istiqamətindədir. Buna da transbutadien kauçuku deyilir. Bax, bu qaydada, deməli, indi biz, da bir də bunu silib təzdən yazmıram. Mən bayaq demişdim ki, izopreni necə yadda saxlayaq? Baxın, divinildə ortadakı hidrogenin yerine bir dənə metil yazsam, bu olur izopren. 2 metil butadien. Onda mən, baxın, burada alınan birləşmədə ortadakı hidrogeni silirəm. Ona CH3 yazıram. Bax, deməli izoprenin də polimerləşməsi bu olacaq. Buna da deyilir izopren kauçuku. Və bunun da sis trans vəziyyətin biz bayaq divinildə yazmışdığı o formada yaza bilərik. Sonra, əgər biz burada xlor eləsək, bunu CH üçün xlor eləsək, onda alınan birləşmədə də bax bunu silirəm, xlor eləyirəm. Bu da olur, axı biz demişdik bayaq bunu xlor eləyəndə olur xlorpren. Onda bu nə olur? Xlorpren kauçuku. Bax bu qaydada biz divinildi, izoprendi və xlorpreni polimerləşməsini yaza bilərik. Deməli, polimerləşmə necə oldu? İki qat rabitənin qırılması hesabına, iki qat qırılır, ortaya bir dənə iki qat rabitə keçir.
Sonra alkadiyenler ümumiyyətcə belə deyək də birləşmə reaksiyalarına daxil olur. Bir A vitəsi var. Alkadiyenlerin ümumi formunu yazsaq, fikir verin. Əgər alkadiyenin üzerine 1 mol hidrogen gəlsək, onda belə bir ümumi formula alınır. Yəni alkin. Deməli, 1 mol hidrogen birləşdirəndə alkadiyen alkinə çevrilir. Təzdən 1 mol hidrogen də birləşdirəndə alkana çevrilir. Görürsünüz, cəmi neçə mol hidrogen birləşdirdi? 2 mol. Niyə? Axı alkadiyenlerde 2 dənə pi abitəsi var. Hər bir pi'nin qırılması üçün 1 mol hidrogen lazımdır. Sonra, indi alkadiyenlerin birləşmə reaksiyalarını, məsələn, biz hidrogenləşməsini dedik də, məsələn, mürəkkəb maddələrlə, istər hidrogen halogenidlər var, H-xlor, H-brom, H-yod, sonra su, onunla reaksiyalarına baxaq. Burada bir xüsusi bir qayda var. Bax, məsələn, divinilin üzərində izahım verək. Fikir verin. Baxın, bu oldu divinil. Əgər bunun üzərinə, baxın, H-xlor gələr isə, mən burada iki dənə ox yazdıq, baxın. Oxların üzərində yazılana baxın. T böyükdür 40 dərəcə, bir də var T kiçikdir 0 dərəcə. İsti, soyuq. Deməli, uşaqlar, yadınızda saxlayın. Əgər T böyükdür 40 dərəcə olarsa, bu zaman alkadiyende iki qatın ikisi də qırılır. Alkadiyenin ikisi də qırılır, ortaya bir dənə iki qat rabitə keçir. Və burada birlə dördüncü karbonda birləşmə yaranır. Baxın, burada həmən onu göstərək. Baxın, fikir verin. Buradakı iki qat rabitənin ikisi də qırıldı. Ortaya bir dənə iki qat rabitə. Deməli, onda birlə dördə birinə hidrogen, birinə də xlor birləşəcək. Məsələn, deyək ki, bura hidrogen birləşir. Ona görə mən burada hidrogenin ayağına 3 yazıram. 2 idi, bir dənə hidrogen birləşdi 3. Burada gətirib nə yazıram? Xlor. Deməli, H-xlorda hidrogen bir karbona birləşdi, xlor birinə. Bəs görək, T kiçikdir 140 dərəcə, 0 dərəcədən nə olur? T kiçikdir 0 dərəcədə iki qatın biri qırılır. İkisi də qırılmır. Biri qırılır. Məsələn, fikir verin. İki qatın, baxın, iki qatın biri olduğu kimi qaldı, digəri qırıldı. Və qırılandan sonra Markovnikov qaydası, alkenləri bir yadımıza salaq. Deməli, hidrogeni çox olan karbona hidrogen, az olana da gəlir xlor birləşəcək. Hidrogeni çox olan, yəni CH2-yə gəlir hidrogen birləşir. CH3 az olana isə halogen birləşir xlor. Bax, alkadiyenlərdə T böyükdür 40 dərəcə ilə T kiçikdir 0 dərəcəni yadınızda saxlayın. Deməli, T böyükdür 40 dərəcədə necə oldu? İki qat rabitənin ikisi də qırıldı. Ortaya bir dənə iki qat rabitə keçdi. Ama T kiçikdir 0 dərəcədə nə oldu? İki qat rabitənin biri qırıldı. İki qat rabitənin biri qırıldı və Markovnikov qaydası ilə hidrogeni çox olana hidrogen, az olana da xlor birləşdi. İndi buna oxşar başqa bir reaksiya deyək. Məsələn, yenə də divinil. Baxın, indi bu dəfə bunun üzərinə brom 2 gələk. Fikir verin. Birinci oxun üzərində T kiçikdir 0 dərəcə. Biz demişdik ki, T kiçikdir 0 dərəcədə necə olur? Alkadiyenlərdə iki qat rabitənin biri qırılır. Deməli, baxın, bu iki qat rabitədən biri qırılır. Hansını ürəyinizdir? Bax, deyək ki, iki qat rabitənin başda olanı sol tərəfdəki qırıldı. Baxın. Amma digəri olduğu kimi qaldı. Və sonra nə olur? Həmin bromun biri gəlir. Bu artıq burada birləşmə 3 və 4-cü karbonlarda birləşmə gedir. Çünki iki qat rabitə tərəfdə nömrələyəndə fikir verin. 1, 2, 3, 4. 3-dən 4-cü karbonda birləşmə gedir. Bromun biri gəlir, bura birləşir. Digəri də bura birləşir. Bax, belə bir birləşmə əmələ gəlir. Amma T böyükdür 40 dərəcədə demişdik. Necə olur?
demişdik ki, iki qat rabitənin ikisi də qırılır. Ortaya bir dənə iki qat rabitə getir. Fikir verin. Deməli, iki qat rabitənin ikisi də qırıldı. Ortaya bir dənə iki qat rabitə keçdi. Və birlə dördə birləşmə gedir də. Kənarlarda baxın. Birinci ilə dördüncünə. Gətir hərəsini bir. Vurun. Birləşir. Bax. Deməli, bu da oldu alkadiyenlərdə birləşmə reaksiyaları. Deməli, alkadiyenlərin təyini. Alkadiyenlər doymamış karbidrogenlər olduğu üçün, pirabitəs olduğu üçün, alkenlər kimi bromlu suyu rəngsizləşdirir, kalim permanganatı rəngsizləşdirir. Deməli, alkadiyenlər nə ilə təyin olunur? Bromlu su və kalim permanganatı rəngsizləşdirir. Deməli, bugünkü dərsimiz bu qədər. Alkadiyenlərin ümumi bir məlumatını verdi. İnanıram ki, sizin köməyinizə çatar bu dediyimiz məlumatlar. Əgər bu formada videoların davamını istəyirsinizsə, rəydə öz fikrinizi bildirin, abunə olun. Bugünkü dərsimiz bura qədər. Sağ olun.